Salam, Real İntervyu efirdədir. 30 ilə yaxın mövcud olan işğal dövründə Ermənistan tərəfi təkcə Azərbaycan ərazilərini işğal altında saxlamadı, həm də Azərbaycanın maddi mədəni sərvətlərini dağıtdı yaxud özünü hünkürləşdirdi. Və çox maraqlı bir hal budur ki, son 30 il ərzində dünyanın müvafiq qurumları baş verən bu vandalizm aktlarına sadəcə sustular və Azərbaycanın böyük qələbəsindən sonra isə yenidən ikili standartlar işə düşdü. Məhz Qarabağda dağıdılmış Azərbaycanın maddi mədəni irsindən və məhz son günlərdə müşahidə edilən növbəti erməni təxribatından danışacağıq və studiyamızın qonağı Abidələrin Müdafiəsi Təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailovdur. Faiq müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Faiq müəllim, çox maraqlı bir məqam var. Ermənistan tərəfi mütəmadi olaraq təxribatları əl atır və Azərbaycanın bu böyük qələbəsindən sonra da son günlərdə biz daha çox müşahidə edirik Cəbrayıl məsələsini. Güya ki, orada kilisə tikilib, güya ki, biz orada kilisəni dağıtmışıq və Xarici İşlər Nazirliyi də hələ 2017-ci ildə orada hərbi obyekt, əslində kilisə adı altında hərbi obyekt inşa olunanda öz etirazını bildirmişdi. Yəni, bu var, mediada da var, sənədlər var. Ümumiyyətlə, bax, bu təxribatla bağlı istərdik ki, danışasız. Yəni, Cəbrayıldə ümumiyyətlə erməni, belə deyək, əhalisi yaşanmayıb. Orada erməni kilisəsinin olması əslində ağlasılmaz bir fikirdir. Bilirsiniz, ilk növbədə mən deyim ki, ermənilərin bu təxribatları, onların, deyək ki, bizim işğal altında saxladıqları o iki dövrdə o əraziləri mənimsəmək idi. Və buna görə də orada Azərbaycanlıların izini itirmək, yəni orada özlərinin maddi mədəni deyim ki bir görüntü yaratmaq, yəni maddi mədəni işləri barəsindəki ermənilərin bu varlığı. Ona görə də ermənilər Cəbrayıl ərazisində, hələ Cəbrayıl ərazisinə qədər Laçın rayonunun, Laçın şəhərinin özündə bir erməni kilsəsi inşa olundu. Laçın rayonunun Qızabıq kəndində bir erməni kilsəsi inşa olundu. Xankəndi kəndində 3 erməni kilsəsi inşa olunubdu. Xocavənd rayonunun Daşuşən kəndində 2 erməni, təsəvvür edin, bir kəndin xarabalığında 2 erməni kilsəsi inşa olunubdu. Və Kəlbəcər rayonu ərazisində inşa olunubdu. Deyək ki, Ağdərə rayonu ərazisində 2 erməni kilsəsi inşa olunubdur. Yəni, bütün bunların hamısı qeyri-qanunidir. Ona görə ki, yəni, bunlar işğal dövrü 1954-cü il Haqa konvensiyasının bütün müddəalarına ziddir. Yəni, bir dövlət digər dövlətin ərazisini işğal eləyirsə belə, o ərazilərdəki maddi mədəni dəyərlərin yerinin dəyişdirilməsi, formasının dəyişdirilməsi və yaxud da ki, bir yerdən başqa yerə köçürülməsi, yeni inşa edilməsi, yəni bütün bunların hamısı qadağaları var ki, yəni bunlar hamısı qadağandır. O ki, qaldı Cəbrayıl rayonunda, deyək ki, bu, mən kilsə deməzdim, yəni bir qurğu tikiblər ki, bunun adını kilsə qoyublar. Hər bir obyekt qeyd olunmuşdur əslində. Bu, birinci növbədə mən sizə deyim ki, bu kilsə, kilsə xristiyan dininin təbliği və ibadəti üçün nəzərdə tutulan yerdir. Bunun, deyək ki, yaradılması, yəni bu kilsənin tikilməsi, dini inançlıların çox olduğu inzibati ərazilərdə o dini icmaların xahişi ilə inşa olunur. Yəni, belə götürəndə Cəbrayıl ərazisində bütün tarixi boyu Cəbrayılın bir nəfər erməni belə yaşamayıbdır. Yəni, burada erməni kilsəsini tikmək, yəni bu kimə və nəyə lazım idi? İkinci bir tərəfdən, mən onun bütün proses dövrü, yəni o kilsənin, deyilən o obyektin tikintisi dövründə mən onu izləmişəm. Bu, deyim ki, abidi tikintinin üzərində hətta zəng qülləsi belə yox idi. Yox idi, zəng qülləsi belə. Çox maraqlı məqamlar toxunuldu. Zəng qülləsi, bax, bu bizim 44 günlük müharibə dövründə ora gətirib bir zəng qülləsi quraşdırdılar. Yəni, haradansa gətirdilər bir zəng qülləsi quraşdırdılar ki, yəni, bura biraz bu kilsiyə bənzəsin. Bu, ümumilikdə qeyri-qanunu bir işdir. Yəni, bu istər dini baxımdan, istərsə də, deyək ki, bu mədəni baxımdan, istər mənəvi baxımdan. Çünki, deyək ki, əgər burada doğrudan da bir toplum varsa, bir toplum yaşayırsa və onların o inşa olunubdursa, onlar haqlı ola bilərdi. Amma hansısa düzün ortasında
bir kilsənin tikilməyi. Mən məsələn sizə deyim ki, o Daşkent dedikləri kənddə Xocavənd rayonunun Azərbaycanlılar köçürülübdür orada. Bəli. Bir kəndin xarabalığında həm kəndin aşağısında, həm yuxarısında iki erməni kilsəsi tikiblər. Yaxşı, burada kim ibadət eləyəcək? Yəni bu kimin üçün? Əhali yaşamıyor burada. Burada erməni... Birincisi erməni heç Azərbaycan əhalisi oradan köçürülüb, evləri xaraba qoyulubdur. Yəni görsənir. Yəni bütün evlərin uçurulmuş, dağılmış vəziyyəti görsənirlər. Amma məsələ burasındadır ki, bəli, bu nə üçündür? Yəni bax bura sonra indi Azərbaycanlılar ora qayıdacaqlar, orada yaşayacaqlar. Onda bu erməni kilsələrinin tikilməsi nə üçündür? Bu ona görədir ki, ermənilər 50-100 ildən sonra sübut eləsinlər ki, onların əcdadları, yəni bax bu torpaqlarda yaşayıblar. O, onlar öz izlərini qoyurlar. Sadəcə orada Cəbrayildə mənə kimsə deyə bilməz ki, orada 10 nəfər, yəqin ki 5 nəfər, hələ mən minimum deyirəm, erməni gedib orada ibadət eləyib. Bir nəfər də ibadət eləməyibdir. Laçın rayonunda kilsə 1996-cı ildə inşa olub. İşğaldan sonra? İşğal dövründə inşa olub. İşğal dövründə, yəni bizim ərazilərimiz işğal olandan sonra tikilibdir. Orada mən hələ bu 28 illik müşahidəmdə mən görməmişəm ki, orada hansısa bir maşın saxlasın, bir erməni geçsin orada ibadət eləsin. Yoxdur. Yəni bütün bunlar hamısı siyasi xarakterlidir, siyasi motivli işlərdir ki, ermənilər bu işləri eləyirlər. Faiq müəllim, mən qeyd elədim ki, 30 il ərzində biz Azərbaycan dövləti olaraq UNESCO-ya müraciət etdik və onlardan xahiş edirdik. Hətta son vaxtlarda tələb edirdik ki, Ermənistanın məhz işğal edilmiş ərazilərdəki bu milli maddi mədəni sərvətlərimizə qarşı terrorunu gəlib araşdırsınlar, vandalizm haqlarını üzə çıxarsınlar və bu faktlar da göz önündə, dünya artıq bunu görür. Amma gəlmirdilər. Amma ötən ilin artıq sonlarında, daha doğrusu bu ilin əvvəllərində artıq UNESCO-da bir dırnaq arası canlanma yarandı və dedilər ki, yox, biz gəlib oranı araşdıracağıq, orada işğaldan azad olunandan sonra güya hətta erməni abidələrinin vandalizmə məruz qalması kimi çox cəfəng məsələlər ortaya atılırdı. Ümumiyyətlə, bax bu ikili standartlardan istərdik ki, danışaq, siz memarsınız və bütün bunları müşahidə etmişsiniz. Yəni UNESCO-nun 30 ildən sonra bu cür dəyişməsi və növbəti ikili standartların növbəti fazasını ortaya atması nə ilə bağlıdır? Yəni gəlib nəyi sübut eləyəcəklər ki, dünya bunun bütün bu vəhşilikləri görür. Orada teatr dağıdılıb, çörək muzeyi dağıdılıb, orada məbədlərimiz, hətta Mədəniyyət Nazirliyinin monitorinqlərində məlum oldu ki, elə abidələr var ki, adı var, amma ümumiyyətlə özü tapılmayıbdır həmin ərazilərdə. Bilirsiniz, yəni mən son 28 ildə Azərbaycanın indiki işğaldan olunmuş ərazilərində 2650-dən çox tarix və mədəniyyət abidəsini qeydiyyata almışam, görüntülərini əldə etmişəm, onların tarixini müəyyənləşdirmişəm. Və eyni zamanda mən ilk Şuşaya gedən monitoring qrupunun tərkibində olmuşam və orada bir həftə biz orada abidələri monitoringini eləmişik, keçirtmişik. İkinci bir tərəfdən, bilirsiniz mi, ermənilərə üstünlük verən işlərin biri də budur ki, Sovet dövründə Qarabağ və ətraf ərazilər, yəni bugün işğaldan azad olunmuş ərazilərin tarix və mədəniyyət abidələrinin qeydiyyatı çox bəsit səviyyədə aparılıbdır. Və deyərdim ki, heç aparılmayıbdır. Çünki yəni bütün bu bölüdə ərazi, Azərbaycanın 20%-ində bu ərazidə onlar, deyək ki, 706 abidə qeydiyyatdan keçirdiblər. Yəni bizim Sovet dövrü. Bu da nədən irəli gəlirdi? Ona görə ki, Dağlıq Qarabağ Muxtar Vilayəti adlı bir qurum vardı. O qurumun rəhbərliyi ermənilər idi və bunlar heç cür istəmirdilər ki, yəni orada Azərbaycanın maddi mədəni dəyərlərinin deyək ki, mövcudluğunu, tam mövcudluğunu göstərsinlər. Yəni bax bunlar deyək ki, indi mane olur ki, yəni bu istər Mədəniyyət Nazirliyinə, istər digər qurumlarımıza. O ki, qaldı ki, biz vaxt aşırı müraciət etmişik UNESCO-ya. Yəni, bu yaxınlarda eşitmiş olarsınız. Yəni, bir qrup ziyalı, yenə 22 nəfər. Yəni, o tərkibdə mən də varam. Yəni, biz yenə müraciət etmişik ki, və hətta Ermənistan, indiki Ermənistan ərazisindəki maddi mədəni dəyərlərimizin dağıdılıb, onların yerlə yeksan olunması. Bilirik ki, biz, deyək, keçən əsrin əvvəlinin axırına kimi haradasa 500 mindən çox Azərbaycanlı deportasiya olunubdur.
O cümleden deyim ki 1988-ci ildə 250 min əhali tamamilə etnik təmizləməyə məruz qalıb Ermənistandan çıxarılıbdı. Yəni bax bunların orada qaldığımız 3000-dən çox tarix mədəniyyət abidələrimiz və hardasa deyək ki 290-dan çox məscidlərimiz, qəbristanlıqlarımız, qəbristan abidələrimiz, heykəltaraşlıq nümunələrimiz və s. Yəni bunlar ermənilər tərəfindən birdəfəlik olaraq mənimsənilibdir. Onlar deyim ki bizim mədəni dəyərlərimiz üzərində bizim bax bu Azərbaycanın işğal altında saxlanılan 20% ərazilərində də bu o cümlədən deyək ki öz mülkiyyət hüquqlarını tətbiq etməklə, yəni bizi oradan kənarlaşdırmağa çalışırlar. Yəni bax təbliğatları budur. Budur ki burada nə varsa ermənilərə məxsusdur. Yəni burada gedir ki hətta xristianlıq dövrü abidələrini mən sizə nümunələr göstərə bilərəm ki 50-dən çox xristianlıq dövrü abidələrini deyək ki Laçın, Kəlbəcər, Hadrut keçmiş Hadrut qəsəbəsi ətrafı deyək ki Xocavənd rayonu, Xocalı rayonu ərazilərində, Ağdərə rayonunun ərazilərində 50-dən çox abidənin Qafqaz Albaniyası dövrü manastır və kilsələrin formaları dəyişdirilərək Erməni Qriqoryan kilsəsinə çevrilibdir. Yəni bütün bunları etməkdə bunların bir məqsədi ki, bu ərazilərdə yalnız ermənilər yaşayıblar. Məsələn, cənab prezident bu yaxınlarda Xocavənd rayonuna gedəndə Hünərli kəndinin qarşısında bir deyim ki, bir abidənin qarşısında, yəni bir Qafqaz Albaniyası dövrü abidəsidir, yəni kəndi orada durmuşdu və o işarə edib göstərdi ki, bu yazılar dəyişdirilibdir. O abidə orijinal görkəmindən tamam özünükləşdiriblər, yəni orada dəyişdirilib. Aha. Bəli. Tamam dəyişdirilib və olubdur indiki vəziyyətdə bir erməni abidəsi. Yəni bax bu baxımdan ermənilər bizim üçün çox təhlükəli bir düşməndir ona görə ki, yəni onlar bizim həm tariximizi, həm mədəniyyətimizi mənimsəməklə bərabər bizim bütün izlərimizi bu torpaqlardan silməyə çalışır. Və yenə də mən istəyirəm qayıdım məhz beynəlxalq təşkilatların susmasına, xüsusilə UNESCO-nun. Yəni növbəti mərhələdə biz nələri etməliyik, Faiq müəllim? Yəni biz birbaşa ikili standartların şahidiyik artıq və görürük ki, doğrudan da 30 il ərzində susan qurumlar artıq dilə gəliblər. Nə etməliyik növbəti mərhələdə? Müraciətlər olur, ziyalılarımız, bax siz 10-cu müraciətdə qeyd elədiniz, onlardan biri də sizsiniz. Amma mərhələ olaraq biz hansı addımları atmalıyıq? Yo, bilirsiniz mi, UNESCO-nun bura gəlmək, ümumiyyətlə, bura gəlmək bir fikri yoxdur. Yəni, mənim şəxsi fikrimdir, yəni, mən bunu belə deyirəm. Amma fikirləri var, ona görə ki, 44 günlük müharibədən sonra onların borcu və vəzifəsi idi ki, öz qruplarını bura göndərsinlər və bizim də iştirakımızla burada bir monitoring keçirdi. Yəni, bunlar bunu etmədilər, bunlara bu lazım deyildi. Ona görə onlar bir hərəkətə gəlmişdilər ki, bir qrup erməni ziyalısı götürüb UNESCO-ya müraciət eləmişdi ki, Azərbaycan deyək ki, işğaldan azad etdiyi bizim bax bu ərazilərdə ermənilərə məxsus dini ibadət yerlərini dağıdırlar. Bu da hansını göstərir? Məsələn, Ağdamda Vanqasar dedikləri Şahbulaq ərazisində bir kilsə tikiblər. Yəni bu işğal dövrü tikilmiş bir kilsədir. Yəni heç bunun tarixi əhəmiyyəti yoxdur. Heç bir tarixi əhəmiyyəti yoxdur, heç bir tarixi belə yoxdur. Yəni bunu bir abidə kimi, yəni bunlar gözə soxmağa çalışırdılar və eyni zamanda mən sizə Şuşa şəhərindəki Rus pravoslav kilsəsini deyim ki, yəni bunun ətrafında da çox belə söz-söhbət yarandı. Güya bizim əskərlərimiz buranı vurmuşdular, nə etmişdilər. Yəni o deyək ki, faktik olaraq həmin Rus kilsəsi forması dəyişdirilərək qriqoryanlaşdırılıbdır. Yəni onun indiki görkəmində deyim ki, Rus pravoslav memarlığından əsər nümunəsi yoxdur. Yəni heç bir əsər əlaməti yoxdur. Yəni multikultural yəni, bax, bu, dəyərlər tamam. Bunu biz deyək ki, UNESCO ona görə hərəkətə gəldi ki, onlar ermənilərin bu şikayəti ilə bağlı gəlsinlər və burada erməni dini abidələrini yoxlamağa gəlsinlər. O zaman bizdə də belə bir sual çıxırdı. Onda bütün ərazilərimizdə monitoring keçirilsin. Yəni işğaldan azad olunan bütün ərazilərdə monitoring keçirilsin və orada olan o deyim ki, pozuntular açıq gözlə görünsün. Yəni amma bunlar ikili standartlar bizə qarşı həmişə olub və var. Yəni onlar yəni bax belə deyəndə tərəddüd eləyirlər, belə deyəndə çəkinirlər. Mən sizə bir misal da deyim. 2011-ci ildə mən Ermənistana qarşı məhkəmə iddiası qaldırmışam Strasburqda. O bizim 18 tarix mədəniyyət abidələrimizi vandallığa uğratdıqlarına görə hələ o dövrdə bizim işğal altında idi ərazilərimiz.
İndiyə kimi o məhkəmə, deyim ki, hər ildə bir dəfə mənə bir məktub göndərir və soruşur. Siz şikayətinizi davam etdirmək istəyirsinizmi? Mən də yazıram ki, bəli, mən davam etdirmək istəyirəm. Bax, bununla da məsələ yekunlaşır. Sadəcə, yəni bir, belə deyək də, şərti qaydada məsələni həll etmək istəyirlər ki, bəli, formal olaraq. Və mən bir faktı da istərdim qeyd edeyim. Siz də təbii ki, gördünüz, Kəlbəcərdə xüsusi bir sex aşkarlandı ki, onlar orada daş yazılar, daş kitabələr göyə hazırlayırlar, sonra onu müəyyən qədər günün altında saxlayırlar və s. maddələrlə emal edirlər və onu məhz Kəlbəcər manastırının ətrafında bastırırlar ki, güya burada bu qədim erməni abidələrinin, erməni yaxud qəbirlərinin daşlarıdır. Yəni, bu faktlar da var ki, yəni orada süni şəkildə artefaktlar yaradılırdı 44 günü müharibə dövründə. Bilirsiniz ki, müharibə dövründə və müharibədən öncəki, yəni işğal dövründə nəinki təkcə Kəlbəcər və Kəlbəcər ətrafındakı manastır və kilisələrdə eyni zamanda məsələn, digər ərazilərimizdəki, deyim ki, ərazilərdə bu xaç nişanlarının bu cür istehsal nəticəsində xaç nişanlarının və monumental qurğuların tikintisi 10 mindən çox sayda bizim qeydiyyatımızda var. Bunlar harada? Yəni, o Kəlbəcərdə tapılan sex sırf buna xidmət edirdi ki, onlar dekorativ xaçların yonulmasında oradan istifadə edirdilər. Yəni, ermənilərin, deyim ki, xaçları çox sadədir. Yəni, o dekorativ görüntülü xaçlar, yəni bədii həlli olan xaç daşları albanlara məxsusdur. Yəni, onlar bunu da almaq üçün yəni, bu işləri görürdülər. Ondan başqa, hər ilin may ayında Şuşa şəhərində, deyək ki, mərkəzi meydanında Şuşanın, onlar böyük bir ərazinə, deyək ki, daşları gətirib qoyurdular və dünyanın da bir çox erməni əsilli və yaxud da ki, erməni sözünə baxan, yəni bu dırnaq arası deyirəm, yəni bu insanları da dəvət edirdilər, gətirirdilər orada. Müxtəlif, deyəm ki, heykəllər, xaçdaşları yondururdular və bunun üçün o müsabiqə güya edirdilər. Yəni bunun üçün orada yonulan, deyəm ki, 200, 300, 500 daş, deyək ki, onlar sonralar maşınlara doldurulub ərazilərimizdə, məsələn, hansı ərazilərdə, məsələn, turistlər üçün, deyim ki, maraq kəsb eləyən ərazilərdə, təbii abidələrin olduğu əraziləridir. Yəni, bizim özümüzün hansısa bulaq başlarıdır, bulaqlar ətrafıdır, istirahat yerləridir. Yəni, bax, buralarda düzüldürlər ki, yəni, bunların da sayı haradasa 10 mindən çoxdur. Yəni, bu proses mütəmadi olaraq davam edib bütün həmin ərazilərdə? 28 il davam edib. 28 il, aha. Faqim əlim, maraqlı bir məqam da yaranır. Bax, siz deyirsiniz ki, turistləri cəlb edirdilər. Amma yəqin ki, bu müddətdə məhz, belə deyək, tarixi yaxud sonradan yaradılmış artefaktları ayırt edə bilən insanlar olub, yəni gəlib gediblər. Yəni, Azərbaycanın icazəsi də olmadan gəliblər və baxıblar, o deyirsiniz, turistləri, məsələn, turistləri gətirirdilər. Çox maraqlıdır ki, yəni, bax, bununla bağlı hər hansı bir nə jurnalist, nə bilim, hansısa bir xadim öz mətbu orqanında yaxud hansısa resurslarda yazmayıb heç vaxt ki, doğrudan da, məsəl üçün, ermənilər əslində dünyanı aldadırlar. Və bu da ikili standartların əslində bir, belə deyək, növüdür. Yox, bilirsiniz mi, yəni mən deyim ki, Ermənistanın İrəvan şəhərində Arxeologiya və Etnografiya İnstitutu var. Həmin institutda Hamlet Petrosyan adlı bir elmlər namizədi var. Azərbaycan ərazilərində aparılan bütün qazıntıların bilavasitə iştirakçısı budur, bu adamdır. Yəni, Hamlet Petrosyandır. Onların haqqında mənim çox saylı məqalələr, yazılar, görüntülər, onların o abidələri, qazdıqları... Dünyanın gözünə külüfürüklərdə yəni. Amma məsələ burasındadır ki, onlar məsələn dəvət edirdilər, tutalım, Azıq mağarasının, deyim ki, içinin, deyək ki, o qazıntılara da, içərisində qazıntılar aparırlar. Yəni, orada dəvət edirdilər Amerikadan, İngiltərədən, Fransadan, Rusiyanın özündən gələn adamlar gəlirdi və buranı, onlar bütün müsahibələrində buranı erməni ərazisi kimi göstərirdilər. Çox maraqlı, yəni. Yəni, erməni ərazisi kimi göstərirlər. Yəni, bu erməni abidələri kimi göstəriblər. Çünki bizim əlimizdə, yəni biz təşkilat olaraq bizim əlimizdə, danışdığım, mən indiyə gəlim ifadə etdiyim söz və ifadələrin hamısının sübutları var, görüntüləri var. Prezident də dedi ki, siz Azıq mağarasında qeyd etdiniz,
ki yenidən başlanacaq Azıq mağarasında tədqiqatlar yerli və xarici alimlərin iştirakı ilə. Amma doğrudan da Azıq mağarasında da həddindən artıq çoxlu qazıntılar aparılıb və siz qeyd etdiyiniz kimi Haqa konvensiyasının pozulması ilə baş verib bütün bunlar. Yəni Azıq mağarasında qazıntıların aparılması bu müddətdə, yəni ondan savayı bura müxtəlif ekspertlərin cəlb olunması, yəni heç bir qanunvericiliyə sığmır. Onlar bilirsinizmi? Yəni bir o konvensiyalar deyildi. Yəni həmin konvensiyalara əlavə 1970, 1975, 1999-cu illərdə protokollar əlavə olunmuşdu ki, yəni bax bu protokollara görə arxeoloji qazıntıların işğal altında qalmış ərazilərdə aparılması qeyri-qanunidir və qadağandır ümumiyyətlə. Və hətta ki bunu belə cinayət hesab eləmək olar ki, yəni bu budur. Amma ermənilər deyim ki, mən sizə ki, hardasa 100-dən çox bizim deyim ki, o ərazilərdə abidələrimizi, yeraltı abidələrimizi dağıdıb və mənimsəyiblər. Faiq müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və doğrudan da bu vacib məlumatları tamaşaçılarımızla bölüşdüyünüzə görə. Çünki sözün əsl mənasında biz bütün bunlara baxmayaraq beynəlxalq təşkilatlardan bir daha dönüb reallığı görmələrini istəyirik. Çünki bu qaçılmazdır və nəzərə alaq ki, ermənilər məhz süni yalançı artefaktları ilə də güya dünyaya sübut eləmək istəyirlər ki, güya olublar, tarixən yaşayıblar və s. və ilaxır. Amma əslində sonuncu Cəbrail məsələsi Cəbraildə hərbi obyekt kilisə adı ilə inşa edilib və dünya təşkilatlarına, dünya ölkələrinə təqdim edilirsə, bu artıq açıq aydın bir təxribatdır və bunu da yəqin ki, özləri görürlər. Bu bir reallıqdır, erməni riyakarlığının reallığıdır. İnşallah ki, haqq yerini tapar, o ikili standartlardan bizə baxanlar gəlib gözləri ilə görüb və haqqı danışarlar. Təşəkkür edirik bir daha. Sağ olun. Qeyd edək ki, studiyamızın qonağı ABD-lərin Müdafiəsi Təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailov idi. Salamat qalın.